Azərbaycanda dövlət dəstəyi ilə güzəşli aqrar sığorta mexanizmini həyata keçirən Aqrar Sığorta Fondu 10 hektar və daha artıq əkin sahəsi olan fermerlərə müraciət edib. Ölkənin ərzaq təhlükəsizliyinin təmin edilməsində mühüm rola malik olan bitkilər üzrə 10 hektardan artıq əkin sahələrinə əkin subsidiyaları 3 il ərzində aqrar sığorta olunmaqla veriləcək. Aqrar Subsidiya Şurası tərəfindən müəyyən edilən siyahıya əsasən, aqrar sığorta tələbi buğda, arpa, çəlti, çay, limon, fındıq və qarğdalı olmaqla 7 bitkiyə şamil edilib. Yenilik ölkənin ərzaq təhlükəsizliyinin təmin edilməsi, təsərrüfatların təbiət hadisələri və digər risklərdən sığortalanması, eləcə də fermerlərin məhsullarının və gəlirlərinin qorunması məqsədi daşıyır. Elektron kənd təsərrüfatı informasiya sistemi 30 dekabr tarixindən açıq olacaq, bəyanlarını edə biləcəklər. Və mütləq qaydada bəyanını etdiyi an dərhal sığorta fonduna müraciət etmək lazımdır və əkinləri sığortalanmaq lazımdır. Bu xüsusi bir haldır ki, yoxlamadan keçməyən fermerlər əkin subsidiyası əldə edə bilməyəcəklər. Bu mümkün olmayacaq. Prosesin sadələşdirilməsi üçün müəyyən həllər tətbiq edilib. Bunlardan biri fermerin 16.51 qısa nömrəyə zəng vurmaqla öz şəxsiyyət vəsiqəsində olan PIN kodunu təqdim etməklə artıq ona elektron qaydada sığorta müqaviləsi buraxılır. Sığorta müqaviləsinə dair fermerə SMS bildiriş gəlir. Fermer hər hansı bank, milli ön yaxud digər ödəniş terminalları vasitəsilə ödəniş etdikdən sonra müqavilə qüvvəyə minir. Xüsusi olaraq fermerlərimizin diqqətinə çatdırmaq istəyirik ki, əkin subsidiyalarını bəyan etmiş fermerlər və əkin subsidiyasını əldə etmək üçün müraciət etmiş fermerlər subsidiyanı əldə edəcəkləri yəni, anlamına gəlməməlidir. Yəni, fermerlərimiz əkinlərini bəyan edirlər, subsidiya müraciət edirlər və mütləq qaydada sığortalanmalılar. Əkini bəyan etmiş, subsidiya müraciət etmiş, lakin sığortalanmamış fermerlərimiz heç bir əkin subsidiyası əldə edə bilməyəcəklər. Aqrar Sığorta Fondu fermerləri ilin sonuna dək əkin sahələrini güzəşli şərtlərlə sığortalamağa, məhsullarını və gəlirlərini qorumağa çağırır. Dövlət tərəfindən fermerlərə verilən çoxsaylı dəstək mexanizmləri aqrar sığortada da nəzərdə tutulub. Aqrar sığorta haqqının 50% isə dövlət tərəfindən ödənilir. Ölkə üzrə orta rəqəmlərə əsas götürsək, 1 hektar taxıl sahəsinin sığorta haqqı regionlar üzrə əsasən 8-12 manat arasında dəyişir. Bu da fermerlərə dövlət tərəfindən verilən əkin subsidiyasının cüzi hissəsini təşkil edir. Qeyd edək ki, dekabrın 30-unda əkin bəyanları başa çatdıqdan sonra həmin vaxtı da sığorta olunmayan fermerlər və təsərrüfatların əkin subsidiyası alması mümkün olmayacaq. Səbuhi Vakifoğlu, Elçin Tağıyev, İqtisadiyyat Xəbərləri.